Şabran rayonunda teplovozda yanğın baş verib. Uxazın bölgə müxbiri xəbər verir ki, hadisə rayonun Nizami küçəsində qeydə alınıb. Biləcəri lokomotiv deposuna məxsus TYM2766-1 markalı teplovozda yanğın başlayıb. Hadisə yerinə Şabran rayon dövlət yanğından mühafizə xidmətinin avtomobili və canlı qüvvəsi cəlb olunub. Yanğın yanğın söndürənlərin köməyi ilə söndürülüb. Nəticədə teplovozun mühərrik şöbəsi qismən yanıb.